Her şey dahilde, hiç ne gizli kalmayacak. Yaman deyirəm, şey sənə havalısa. Falçıya gedən məşhurlar kimlərdi? Falçılar psixoloqdur. Cadıya fala inanıb hansı tanınmışlar öz rəqiblərinin dilin ağzını bağlamaq istəyirlər. O qədər düğünlər vurulmuşdu. Əməlin bir ucu var. Çox insan bu işlə məşğuldur. Daha da qorxunc işlərə əl atan məşhurlar açıqlanacaq. Ölümə belə olunan cadılar var. Cadı da eləyiblər. Cadı var təbii ki. Nəsə var. Canlı yayımda ekstrasenslər Bayram və Həsən Həsrətli üz-üzə gələcək. Və gəlib efirdə mən tənqid edirlər, təqdirlə çıxan kimi nömrəvi olar yanına gəlir. 2018-ci ildə şov biznes əhlini nələr gözləyir? Qulaqlarınıza inanmayacaqsınız. Cavanşir Məmmədov, Nigar Abdullayeva, ekstrasenslər Bayram və Həsən Həsrətli hər şey daxilə gələcək. Hər şey daxil. Sabah saat 9:50-də Xəzərdə. Baş sponsor Femina.